Jungle. Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi tərəfindən övladlığa götürülmə ilə bağlı hazırlanan təkliflər qəbul olunarsa, onlar qüvvəyə minəcək və geriyə şamil olunmayacaq. Konkret AS xəbər verir ki, bunu Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin Sosial Xidmətlər Agentliyinin övladlığa götürmə və valideyn himayəsindən məhrum olmuş uşaqlarla İş Departamentinin müdiri Cavid Şahmalıyev bildirib. Onun sözlərinə görə, Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi tərəfindən övladlığa götürmə ilə bağlı stimulaşdırma proqramı tərtib edilib. Bu proqrama əsasən 18 yaşadək sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən şəxslərə 480 manat aylıq müavinətin ödənilməsinə təklif edilib. Sağlamlıq imkanları məhdud uşaqların indiyədək övladlığa götürülməsi praktikası olmayıb.